Gəlmişəm Gəncənin beynəlxalq avtovağzalına. Təzə avtovağzal deyə tanıyır hər kəs buranı. Və keçən səfər bu problemi yaşamışdım. Özü çox böyük şəkildə kartla ödəniş almırlar. Deyirlər ki, kartla ödəniş yoxdur. Mənə göndərirlər avtobusa ki, ged orada əməkdaşlar var, terminal falan olacaq, orada ödəyərsiniz. Gedirəm ora, orada mənə deyirlər ki, yox, burada elə şey olmur. Təzədən qaytarırlar avtovağzala. Özdə kassa ilə də Bakı maşınlarının məsafəsi uzaqdır. Mən də hər səfərində onlayn ala bilmirəm bileti. Çünki bilmirəm nə vaxt gələcəm, işim nə vaxt bitəcək, gedib nə vaxt bilet alacağım. Ona görə gəlib kassadan alıram və ödənişi kartla eləyirəm. Çünki elə bir zaman elədi ki, yəni nəqd heç kimə ehtiyac olmurdu. Hər kəs kartdan istifadə edir. Yəni bildiyiniz, keçən səfər onsa başıma oynaşmışdılar ki, ondan sonra nəsə polis gəldi, ondan sonra buranın rəhbəri gəldi. Hə, necəsə oldu, kart işləyəsi oldu və kartla ödənişimi elədim. Ondan sonra da getdim. İndi təzədən gəlmişəm, birinci mən belə eləyirik xanım. Deyirəm ki, ödəniş kartla eləyəcəm. Deyir, yox. Deyirəm, niyə yox? Yəni, yox nədir? Deyir ki, kartla olmur ödəniş. Deyirəm ki, niyə o boyda beynəlxalq avtovağzaldır, niyə kartla olmur ki ödəniş? Qayıdıb deyir ki, birinci dedi ki, deyəsən terminal götürüblər, yoxsa nə ediblər? Ondan sonra deyir ki, işıq sönüb, internet yoxdur falan filan olsun. Bildiyiniz biabırçılıqdır, bu boyda beynəlxalq avtovağzaldır. Gəncədə, yəni bir dənə böyük, bütün şəhərlər, yəni arası çıxan avtobusların olduğu avtovağzaldır. Necə yəni burada kartla ödənişdə hər səfərində mənə bu boyda problem yaradırlar? Yəni necə bu boyda avtovağzalda 5 saat işıq olmayacaq, 5 saat yəni cəmaət ödəniş eləyə bilməyəcək, necə həll eləyəcək işini? Yəni bildiyiniz həqiqətən də işıq olmamaq söhbəti deyil bu arada. Keçən səfər mənim həqiqətən də yəni başıma oynaşmışdılar da. Əlimdə ağır veşlərlə kassa ilə mən maşının arasında qalmışdım ki, get gəl ki, nədir mən bunlara bir dənə pul ödəyib çıxıb gedəcəm. Bilirsiniz ki, mən hər həftə yəni Bakıdan Gəncəyə gedirəm, Gəncədən Bakıya gedirəm. Həftə sonları Gəncədə oluram, həftə içi də Bakıda oluram da. Yəni mən bunu məcburam. Bakıda indiyə kimi heç vaxt belə bir problem yaşamamışam. Amma Gəncədə artıq ikinci-üçüncü səfərdir ki, mən gəlib bu problemi yaşayıram da. Hətta çox vaxt bileti məsəl üçün çatana yaxın dostumdan xahiş edirəm onlayn alır. İndi də ona internet çatmadı deyə ondan xahiş eləyə bilmədim. Ya da ki, qatarla falan gedirəm deyə bu problemlərlə üzləşmirəm. Yəni ki, 5-6 dəfə gəlib belə getmişəm, heç 5-6 dəfə də yox. Yəni 2-3 dəfə bu problemi yaşamışam mən. Ya nağd olub, nağd ödəmişəm. Yəni Allah haqqı belə olmaz. Keçən səfər yəni işıq da var idi, hər şey də var idi. Onlar yəni kartla ödəniş almaq istəmirdilər. Mən orada narazılıq eləyəndən sonra sözüm deyəndən sonra hə onlar durdular, kartla ödənişi aldılar. Necəsə oldu, birdən-birə kart işləyəsi oldu. Və ondan sonra da xala demə avtobusa minmişəm. Xala belə, xala qızım deyir, niyə deyir narahatçılıq çıxarsa, qız uşaqsan, nə bilim nə. Həm ki, hə qız uşağıyam deyil, kim nə istəyir eləsin, kim nə istəyir eləsin. Ona görə avtobusla kartdan kart eləyib gedəcəm Bakıya və mən hər həftə gedib gəlirəm bu yolu. Mənə maraqlıdır görürsən nə vaxta kimi mən bu problemi yaşayacağam. Yəni insanlar bu problemi yaşayacaq. Və mənə maraqlıdır ki, mən bu problemin həll olması üçün hara müraciət edeyim, necə müraciət edeyim, kimə müraciət edeyim, nə etməliyəm?